Sübhden şame dolandı, Şam'ı boynunda tenap. Kara terk etmiştim Ecer, sanma kaldı bir hicap. Ebre zülfünden edip mehsuretin meşkinde gay. Neyzede 17 yerden çaldı ahsan Zeynep'e. O hanım içi adı lohi mehfuzda gelmişti. Namiye dikkatle bir bak. Zeynep adı başladı. O hanım içi adı mehlemane gelmişti lohi elesinde. O hanım hiç isteydi ceden enesinin qəbrin üstüne. Günü zaparmaydılar. Saxlaydılar gün bata. Ondan Əbəlfəz dayanıydı kənarında. Əbəlfəz dayanıydı hanımın xidmətində. Qardaşlar doğrasını alaydı. İzzətlə, cəlalla aparaydılar bəqiyə, Rozeyi Peyğəmbərə. O hanım hiç gün yubandı, çıxmadı. Dediler ya Resulallah, saat hesabı ile gerek gün çıxar. Ama gün tulu eləmi. Fermud, Zeynep, ayeni ruhi dohterem. Anki kemal ve bi hedeşim lav nemi şevet. Son bi negab avmedi birun ze hücre eş. Emruz aftab huveyda nemi şevet. O Zeynep içi. Kərbəla dəh, cəlalla nəzəmətlə keçavədən istədi. Dovbu mi mahi məhərrəmdə əğin qoya yerə, bila fasilə gördü Əbəlfəz dizin xəmirlədi. Bacımə gəl, mən ölmüşəm. Sən ayağı qoyasan quru torpaqlar üstünə. O Zeynəbi yəhudilər bazarından belə rədd elədilər. Gətirdilər şərab məclisinə, ya imam-ı zaman. Zalim Hacı Həsən ağa amad ol, 3 dənə roz oxuyacağam. 11-ə qalıb 5 dəqiqə. Nəhayətən 10 dəqiqə oxuyacağam. Hacı Həsən sinəri vurdura. Gözəlim, əzizim ağa Mehdi Qələndəri bilməyəm nə qahəti var idi ya. Məriz deyirdi, Allah yüzünə qahətinə şəfa versin. Mən o cür eşitdim. Gələn Mehdi qardaşımın da əvəzində bu 10 dəqiqəni oxuyacağam. Elə ondan bahəm. Mədisi Yəziz rozəsidir. Zalim aş bu uşaqların qolun. Aş bu uşaqların qolun. İp yaraları kan verey. Aş bu uşaqların qolu. İp yaraları kan verey. Buna bakın. Fikr eləyəm, rüqəyyə day, teşnədi, aşdi, can veri. Balam neçə gündü aş qalı. Uşağın köhnədir eşinə yadıma saldı. Zeynəb dey, o
17 dene yaralı baş çıvırmışdılar neyzələrə. Dey gördüm Allah, o başların içində rubab cəh sağa bax ey, cəh sola bax ey. Dedim Allah görəsən nə axtar ey, məxdəli şuşdəri də yazım. Acayi ameliyat seydə sənə, acayi Şeyh Hüseyin Ənsaryan, əzizim Zay Mürəbbas sadə yetirmişəm məhzəllərinə. Zeynəb alimədi, bildi rubab nə axtar ey. Dedi ay cəmaət, fəqət bunu bu uşağın şəfasını oxuyam, dalı rozəmi oxuyam. Qoymayın bu ney zəbanlar, çox bizi salsın əzabə. Nalə eləməsin, dalı oxumayacaq. Qoymayın bu ney zəbanlar, çox bizi salsın əzabə. Sən Allah neyzədə görsətməsinlər, əskərin başın rubab. Nə nəzməli